Kamil doktor, anaların ettiği şikayetlerden birisi daha. Bizim uşağımız ilk doğulduğu anda çok yaxşı kilo alırdı, çok yaxşı böyüyürdü. Ama aylar keçdikdən sonra kilo alması azaldı, indi kilosu durdu. Plan kesin uşağına göre bizim uşağımız artık müqayisə olunanda daha zayıfdır. Şimdi burada məsələ nədir? Uşaqlar doğduqdan sonra böyümə hədəfləri deyə bizim bir videomuz var. Bu nədir? Uşaq doğduqdan sonra təxminən 4-cü, 5-ci ayında uşaq doğum kilosunun 2 qatına. Düşünək ki, 4-cü ayında, 4 ilə 5 arasında. 1 yaşında 3 qatına. 4-cüyə qədər neçə ay var? 4 ay var. 4-dən 12 aya nə qədər var? 8 ay var. Deməli, burada 4 ayda aldığı kiloyu sonra 8 ayda alır. Əslində bu normal inkişafın bir parçasıdır. Uşaqlar doğduqdan sonra 1-ci ay təxminən 800 qram civarında bir ortalama 1 kilo alır. Sonra 2-ci ay 1 kilo, 1 kilo 100 qram, sonra 1 kilo 800 qram, 600 qram. Böyle bu şekilde 500 qram, sonlara doğru 300-400 qram. Belə deyək, 1 yaşından sonra 2 yaşına qədər 10 kilo olan bir uşaq 12 kilo olur. Yəni uşaq eyni sürətlə böyüməz. Əvvəl başda sürətli böyüyür, sonra yavaş böyüyür. Burada hədəf nədir? Uşağın bizim persentil əyriləri dediyimiz bir qrafiklər var. O qrafiklərə paralel böyüyüb böyüməməsidir. Başqa bir misal üzərindən gidək. Doğumda bir uşağın baş çevrəsi 35 cm-dir. 3 aylıqkən 41 cm olur. 1 yaşında 46 santim olur. Bir 3 ayda ne kadar aldı? 6 santim. Sonraki 3 ayda 5 santim aldı köpükçe. Sonra ömür boyu 10 santim olur. Bizlerin baş çevresi ortalama başın dairevi ölçüsü 56 santimdir ortalaması. Yani 1 santim böyük olabilir, balacı olabilir, ortalaması. Bir uşaq doğur. 1 yaşında olur 75, 50 santim doğmuş bir uşaq. 1 yaşında olur 75 santim. 4 yaşında olur 1 metre. Düşün, burada 1 ilde 25 santim böyüdü, orada 3 ilde 25 santim böyüdü. Bu normal inkişafın bir mərhələsidir. Bir de uşaqları değerlendirirken, uşaq maşın da öyle. Maşına 10 litre benzin koyup deysen ki, bu şehir içinde bu kadar gider, şehirler arasında bu kadar gider. Uşağının günlük metabolik ihtiyacı, enerji ihtiyacı günlük hareketine göre, bazal metabolizma dediğimiz duruma göre değişebilir. En çok karşılaştığımız problem bu uşaq 90 cc 100 mililitre mama alırdı, 120 mililitre mama alırdı ki bu daha çok ana sütü almayan o kaşalarını alan uşaqlarda daha çok var. Şimdi 70 mililitre almaya başlayıp ama bakırsan ki birinci ayda olan percentil grafikinde grafikten o taraf bu tarafa çıkma yoktu, paralel gider. Deməli burada uşağın değişebilir ihtiyacı, günlük otağın temperaturu bile uşağın enerji ihtiyacını təsir edə bilər, dəyişdirə bilər. Yəni belə deyə, hərəkət, aktivite biraz böyüyəndən sonra, emikləməyə başladıqdan sonra, dönməyə başladıqdan sonra hərəkətlər enerji ihtiyacına təsir edə bilər. Bu durumda həmişə uşaqlarımızı tək özü olaraq dəyərləndirmək lazımdır. Qonşunun uşağı ilə müqayisə etməmək lazımdır. Bir də qonşunun uşağı ilə müqayisə edəndə uşağımızı ki, o böyüyür, bizim uşaq böyümür. Ya da bizim daha çox o böyüyür, bizim uşaq böyümür olur. Baxırsan ki, qonşu atıram daha iri bədən ölçüləri olan iri bir ailədir. Biz daha zəifik ya da biz daha balaca boyluq. Atıram mənim boyum 1 metre 50 santimdir. Yoldaşımın boyu 1 metre 40 santimdir. Mənim uşağımın 1.90 olmasını zaten gözləməm yanlış bir şey olur. Atıram ki, bir başka bir qohumumuzun atası 180 santim, anası 170 santim. Zaten bu uşağın 185-186 santim olması gözlenen bir şeydir. Yani burada aile ilə birlikdə uşağı fərd, şəxsiyyət və şey olaraq dəyərləndirmək gərək. Müqayisə etmək lazımdır. Təşəkkürlər. Bu qədər. Hələlik, sağ ol.